Fazil əmim zəng etdi. İlk sözü bu oldu ki, məni vurublar, tez gəl evə daxil ola bilərlər. Mən özümü çatdıranda artıq cinayətkarlar qaçmışdı. Mətbuatası xəbər verir ki, bunu açıqlamasında sui-qəsdə məruz qalan deputat Fazil Mustafanın qardaşı oğlu Toğrul Mustafayev deyib. O bildirib ki, qan itirməməsi üçün əmsinin ayağını və qolunu kəmərdə sıxıb. Ağlıma ilk gələn yer Semaşka oldu və gətirdim buraya.